Torpaqlarımızı işğal edən Ermənistan sentyabr ayının 27-sində atəşkəsi yenidən pozdu, mülki əhalimizi atəşə tutdu. Azərbaycanın şanlı ordusu mənfur düşmənə cavab vermək, mülki əhalinin təhlükəsizliyini təmin etmək və tarixi torpaqlarımızı işğaldan azad etmək üçün geniş miqyaslı əks-hücum əməliyyatlarına başladı. Sentyabrın 27-sindən başlayan əks-hücum əməliyyatı uğurla davam edib. Bəzi ərazilərimiz işğaldan azad edilib. Azərbaycan ordusu bu döyüşlərdə ən müasir silah və texnikalardan istifadə edir. Bu yazıda sizə Harop Kamikadze dronu haqqında geniş məlumat verəcəyik. Azərbaycan ordusu tərəfindən Kamikadze puaları olan Haroplardan ilk dəfə 2016-cı ilin aprel döyüşlərində istifadə edilib. Xatırladaq ki, tarixə 4 günlük müharibə kimi düşmüş aprel döyüşlərində Ermənistandan işğal altında olan Ağdərə rayonu ərazisində göndərilən 1-ci Qarabağ müharibəsi veteranlarından ibarət könüllüləri daşıyan avtobus Harop vasitəsilə vurulmuşdu. 7 erməni hərbçisi məhv edilmişdi. Ordumuz sentyabrda başlanan əks-hücum əməliyyatlarında da kamikadze dronlarından geniş istifadə edir. Döyüşlər zamanı Harop ermənilərin artilleri qurğularını, hava hücumundan müdafiə sistemlərini və canlı qüvvəsini məhv edib. Harop, İsrail Aerokosmos Sənayesi Qurumunun Aerokosmos Diviziyası tərəfindən hazırlanan pilotsuz uçan aparatdır və gəzən sursatdır. Bu dron antiradiasiya kateqoriyalı drondur, hədəfin əsasən radarların yaydığı rədiodalğalara kilidlənərək özünün həmin hədəflərə vurur. Əlavə olaraq, əsas döyüş başlığı daşımaqdansa bu dronun özü bütövlükdə döyüş başlığı sayılır. Hədəfi özünü hədəfə vurmaqla məhv edir. Dron həm avtonom olaraq özünün radar siqnallarını qəbul edən sensorlar vasitəsilə hədəfi tapır və məhv edir, yaxud da yerüstü idarə etmə mərkəzindən idarə olunur. Əgər hədəf aşkarlanmazsa, dron özü avtomatik olaraq bazaya qayıdır. Dron dizayn olunarkən radar ölçüsünün, RGS-inin kiçik olması nəzərdə saxlanılıb. Bu cür kiçik dronlar düşmənin əsas hava hücumundan müdafiə sistemlərinə demək olar ki, görünməz olduqlarına görə onlardan asanlıqla yayınırlar və buna görə də onlar döyüşdə ilk sırada göndərilirlər. Beləliklə, düşmənin radar bazalarını, hava hücumundan müdafiə sistemlərini yararsız vəziyyətə saldıqdan sonra digər dost təyyarələr düşmən hava hücumundan müdafiə sistemləri tərəfindən vurulmaq riski daha az şəkildə düşmən ərazisində əməliyyatlara başlayırlar. Dronun qiymətinin 4,5 milyon ABŞ dolları olduğu bildirilir. Harop havada 6 saat qala bilər və maksimal uçuş məsafəsi 1000 kilometrdir. Harop özünün əvvəlki versiyası sayılan Harpinin daha böyük versiyasıdır. Harop yerüstü baza və dənizdən buraxıla bilməklə yanaşı, lazım olarsa havadan buraxılmaq üçün də modifikasiya edilə bilər. Öncələr qeyd olunduğu kimi Haropun iki növü idarə etmə üsulu vardır. Avtonom və ya bazadan idarə edilmə. Harop avtonom rejimdə özünün radar tapma sensorları vasitəsilə düşmən radarlarının yaydığı siqnallara kilidlənə bilir. Bununla yanaşı o baza tərəfindən elektro-optik sensorları vasitəsilə hərəkətdə və yaxud da ki sabit vəziyyətdə olan hədəfə yönəldilə bilər. 2016-cı ilin aprel döyüşlərində Azərbaycan ordusu tərəfindən haroplardan məhz bu üsulla istifadə edilmişdi. Nəticədə bir çox hədəf dəqiqliklə məhv edilmişdir. Bunlara Ermənistandan Qarabağ zonasına göndərilən könüllü 1-ci Qarabağ müharibəsi veteranlarını daşıyan avtobus da daxildir. 5 hərbiçi yerindəcə öldü, ikisi isə sonradan xəstəxanada keçindi. Eləcə də 2020-ci ilin sentyabrında işğal olunan Azərbaycan torpaqlarına gedən döyüşlərdə də hazırda bu kamikadze dron uğurla istifadə edilməkdədir. Düşmən Harop hücumunu aşkarlayıb radarın siqnal yayınmasını üçün söndürsə belə, Haropun elektro-optik sensorlarının sayəsində o hədəfi vizual olaraq izləyir və vurur. Əgər hədəf müəyyən olunmazsa, Harop avtonom olaraq bazaya qayıdır. Hərbi hava hücumundan müdafiə qüvvələri əsasən nisbətən iri hədəflərə, döyüş təyyarələrinə və idarə olunmaz raketlərə qarşı hesablandığına görə bu cür kiçik hədəflərə qarşı preventiv tədbirlər görməkdə çətinlik çəkirlər. Kiçik ölçülü əməliyyatlar üçün 2015-ci ildə Haropun daha kiçik versiyası hazırlanıb. Təqribi məlumata görə yeni kiçik dron Haropun 5-də 1 həcmində olacaq və daha kiçik 3-4 kiloqramlıq əsasən döyüş başlığı daşıyacaqdır. Bu dron daha ucuz olmaqla yanaşı, tez-tez itən hədəflərə qarşı və zaman məhdudiyyətli əməliyyatlarda istifadəsi nəzərdə tutulur. Türkiyənin hələ 2005-ci ildə Haroplarla maraqlandığına aid məlumatlar var. 2005-ci ilin oktyabrında MBDA şirkəti Haropu Ağ Şahin adı altında Böyük Britaniyanın Müdafiə Nazirliyinin gəzən sursat tenderinə təqdim etdi. Lakin Müdafiə Nazirliyinin qərarına əsasən tenderi Britaniya şirkəti qazandı. 2007-ci ilin avqust ayında Hindistan Hava Qüvvələri 100 milyon dollar müqabilində Harop sistemlərini alacağını bildirmişdi.